22 gündür biz cənnətdəyik. Özün şahidsən. 22 gündür biz dünyada gəzirik, amma cənnətdəyik. Biz dünyada gəzirik, amma fərqli fəzada nəfəs alırıq. Cənnəti bizə daddırırsan, biz cənnətdəyik. Və bizə deyirsən ki, bəşəriyyətin də belə bir cənnət dövrü olacaq. Hamı cənnətdə kimi yaşayacaq. Xoşbəxt yaşayacaq. Bir xahişim var səndən sonuncu Qədir gecəsində. Kömək elə çıxmayaq cənnətindən dahi. Yorulduq gedib gəlməkdən. Babamız Həzrəti Adəm kimi cənnəti tərk eləyib getməyək. Mən bilmirəm, nə olacaq, amma soruşuram səndən, ilahi yenə çıxıb gedəcəyik. Bilmirəm ki, gedəcək ya yox. Amma həm hələ ki indi neçə illərdir eyni haldır. Həzrət Adəm necə darıxırdı cənnət üçün? Deyirdi, nə gözəl günlərim vardı Allah yanında. Biz də yəqin yenə darıxacağıq bu günlər üçün. Olur 2-3 ay keçir, Qədir gecəsi yadıma düşür. Deyirsən, elə darıxmışam. Eşitmişəm ki, ilahi bu ziyafət qutaranda bəzilərinə deyirsən ki, sən qal, səninlə işim var, ömrünün sonuna qədər işim var səninlə. Səndən xoşum gəldi bu il. Bu il gözüm səni tutdu, qal. Axırıncı Qədir gecəsində səndən soruşuram, ilahi, olar biz qalaq. Bundan yaxşı bir şey tapmayacağıq axı həyatda. Heç yerdə bu anları yaşaya bilməyəcəyik axı. Biz bu gecələrdə Əlinin qapısına gəldik. Həzrət Əli burada da gəldi bizim köməyimizə, öz şəhadəti ilə. Dedi ki, bu həssas gecədir, ilahi, mən bu gecə şəhid olum ki, məni yad eləsinlər, əllərindən tutum. Hansı Əlinin qapısına gəldi? O Əlinin ki, süd gətirmişdilər ki, iç, yaralı adama süd verərdilər. Dedi, dərhal İmam Həsənə dedi ki, oğlum İbn Mülcəm gör yemək yeyib. Apar bu südü ver ona, əvvəl o içsin. Bu sözlər elə belə sözdür. Bunlar həyat tərzidir. Bu adamların biz dalıyca düşüb gedirik də. Bunlardır bizim imamımız. Ondan sonra dedi ki, mən sağalsam özüm bilərəm, amma siz qisas almaq istəsəz bircə zərbə vurun, artıq yox. Siz, mən özüm bilərəm, sağalsam özüm bilərəm. Əminəm ki, sağalsaydı bağışlayacaqdı onu. Buna mənim şübhəm yoxdur. Bu gecə bu zikri təkrar eləyək. Özümüz üçün deyək, mən li qeyruk, ilahi səndən başqa kimim var mənim? Nə söykənəcək bir əməlim var, namazım var, ibadətim var, nəyim var, kimim var? Bunu biz qəbirdə başa düşəcəyik bir gün. Qəbirdə hamı belə deyəcək, mən li qeyruk, ilahi səndən başqa kimim var? Elə indi də heç kimimiz yox.